Hər kəsə salam. Mən Humay müəlliməm. 2025-ci il DİM 2-ci hissə test toplusunda sözünün mövzusundan 101-208 arası sualların izahına gəlin, bir yerdə baxaq. Əvvəlcədən videonu bəyənən, rəy yazan və səhifəmə abunə olan hər kəsə öz minnətdarlığımı bildirirəm. 101-ci sual. Zəhmət olmasa qoyun bu qutunu stola, stolun üstünə, təbii ki, cavab olur Y variantı. 102-ci sual. O köçdü buraya başqa şəhərdən, təbii ki, C variantı və iki məkan arda-arda gəlib, birincisi yönlük hal olduğuna görə ikinci çıxışlı halda olacaq. 103-cü sual. Mənim üçün qeyri-mümkündür. Təbii ki, birinci tərəf for. İkinci tərəfdə mənim üçün saat 4-də çatmaq qeyri-mümkündür. Saatlar ət ilə işlənir, cavab olur A variantı. 104-cü sual. Otaq dolmuşdu. Tüstü ilə, təbii ki, with, birinci tərəfdə. O görə bilmirdi heç nəyi tüstüdə, təbii ki, in içində, cavab olur A variantı. 105-ci sual. O gec saatlara qədər ev sakit olanda işləyir. Gecə sözü night ət ilə işlənir. Cavab olur D variantı. Xəzinə gizlədilmişdi köhnə ağacın altında, anda. Bir əsrdən daha çox müddətə müddət mənalı sözlər forla işlənir. Dəqiq vaxt hadisənin başlandığı tarix isə since-lə işlənir. 107-ci sual. 107-ci sualda təzə çörəyin qoxusu təbii ki, yiyəlik var. Cavab olur C variantı. 108-ci sual. Uşaqlar oynayırdı yelləncəkdə, oyun parkında, təbii ki, playground dadə mənasına ət ilə işlənir. 109-cu sual. O, gecə yarısına dək, necə gec olduğunu başa düşməmişdi. Cavab olur A variantı chill. 110-cu sual. Peach narahat idi və o etibar eləyirdi, yalnız etibar eləyə bilərdi. Rely özündən sonra kiməsə etibar eləmək və yaxud nəyəsə etibar eləmək mənasında on ilə işlənir. 111-ci sual. Qollarında körpə olan qadın, körpəli gənc qadın, təbii ki, with ilə işlənir. Əlimizdə with-i saxlayırıq. Came də özündən sonra yönlü istəyir. Otağa gəldi, cavab olur Y variantı. 112-ci sual. Mən təmizlədim tozu, sildim tozu köhnə kitablardan, dandan mənasında üstündən, dandan, təbii ki, D variantı. 113-cü sual. Komandanın gərgin işinin sayəsində, nəticəsində layihə vaxtından əvvəl bitirildi. Təbii ki, cavab olur Y variantı. 114-cü sual. Şəhər indi daha təmiz havası var. Daha ciddi ətraf mühitlə bağlı aparılan siyasətlərin nəticəsində və yaxud səbəbindən C variantı səhvdir, of yoxdur, cavab olur B variantı. 115-ci sual. Vaz düşdü və döşəmənin üstündə sındı. Təbii ki, floor sözü müstəq formalı olan sözlərimizdəndir. 10 ilə işlənir, cavab olur C variantı. 16-cı sual. O çox isti idi. Deməli, günəşdə oturmaq çox isti idi. Günəşdə, təbii ki, indən işlənir. İkinci tərəf isə yiyəlik var. Böyük ağacın kölgəsində. Cavab olur A variantı. Əgər səyahətçilər çıxsalar, at down, yəni sübh çağında ət ilə işlənir. Ət bizdə yalnız iki variantda var. Onlar çatacaqlar səhər. Səhər morning bilirik ki, in ilə işlənir. Cavab olur D variantı. Mən bir məktub tapdım. Qutuda gizlədilmiş, qutuda in ilə işlənir. Və in sadəcə bir variantda var. Cavab olur D variantı. Nənəmgilin evində dadə mənasında ət ilə işlənir. 19-cu sual. Sözünü boşluq obyekt gördüksə, təbii ki, of işlədirik. Bizim hər birimiz ödəyir. Pay özündən sonra deməli nə üçünsə pul ödəmək mənasında for tələb edir. Birinci tərəf of, ikinci tərəf for, cavab olur A variantı. Biz restoranda yemək yeyəndə bizim hər birimiz yediyimiz şey üçün, onun yediyi şey üçün pul ödəyirik. 120-ci sual. Muzey bağlanıb, təmir üçün təbii ki, cavab olur Y variantı. Ən böyük sirlərdən biri, sirlərin biri of. İkinci tərəfdə də təbiətin ən böyük sirlərindən biri. İkinci tərəfdə də of, cavab olur Y variantı. 122-ci sual. Küçələr qeyri-adi dərəcədə sakit idi. Milli bayrama görə əsasən. Cavab olur due to A variantı. Baxırıq 123-cü suala. Kənd qar örtüyü altında qalmışdı. Təbii ki, altında cavab olur A variantı. 124-cü sual. Səmanın rəngi dəyişdi günəş batdığına görə. Təbii ki, yiyəlik lazımdır. Cavab olur B variantı.
Baxırıq 125-ci suala. Millions sonunda S olduğuna qeyri-müəyyən miqdar sayda milyonlarla quşlar bu zaman of ilə işlənir. Cavab olur B variantı. Move da özündən sonra to tələb eləyir. Hər il milyonlarla quşlar köçürlər daha isti ölkələrə. Cavab olur B variantı. 126-cı sual. Güclü yağış ucbatından, səbəbindən, nəticəsində bir neçə yol, şəhərdəki yol dağıldı. Təbii ki, nəticəsində cavab olur D variantı. 127-ci sual. Cümlə bitmiş zamandadır və dəqiq vaxt verilib. Bu zaman biz dandan bəri mənasında since işlədirik. Mən saat 8-dən bəri burada gözləyirəm. Təbii ki, cavab olur A variantı. Baxırıq 128-ci suala. Cümlə bitmiş zamandadır. Onlar danışmayıb bir-biri ilə mübahisədən bəri. Təbii ki, cavab olur since, cavab olur D variantı. Baxırıq 129-cu suala. Ard-arda məkan mənalı iki söz gəlibsə, bu zaman from to ya da to from işlənir. Cavab olur C variantı. Çoxlu miqrantlar gəlir ABŞ-a müxtəlif ölkələrdən. 130-cu sual. NTFL özündən sonra yönlülük tələb eləmir. Təbii ki, boşluq olmalıdır. İkinci tərəf surprise özündən sonra ət tələb eləyir. Nəyəsə təəccüblənmək. Cavab olur C variantı. Baxırıq 131-ci suala. Onun adı xatırlandı bir neçə dəfə məqalədə, təbii ki, inlə işlənir. Cavab olur D variantı. 132-ci sual. To make relations with istəyir, with tələb eləyir. Take interest in tələb eləyir. Vacibdir əlaqələr qurasan ölkələr ilə, neft layihələri ilə maraqlanan ölkələr ilə təbii ki, interest inlə işlənir. With in cavab olur Y variantı. 133-cü sual. Uçuş təxirə salındı. Güclü duman ucbatından güclü dumana görə təbii ki, cavab olur Y variantı. 134-cü sual. Vacibdir ki, əlaqələr qurasan şirkət ilə, təbii ki, with, ikinci tərəfdə interested, in tələb eləyir. Cavab olur with in, yəni C variantı. 135-ci sual. Oğlanlar oturur stolun ətrafında, arxasında, təbii ki, ətlə işlənir. John oturub qardaşının yaxınlığında yanaşı. Cavab olur D variantı. Əmaqdan sonra cəmsim gəlir. 136-cı sual. Ted getmir idmana. Bazar günü, həftənin günləri 10 ilə işlənir və visit özündən sonra feil kimi tuzsuzdur. Cavab olur A variantı. 137-ci sual. Post şöbəsi binanın ikinci mərtəbəsində Florida onunla işləndiyinə cavab olur A variantı. 138-ci sual. Sən qalmalısan evdə, təbii ki, dadə mənasına ətlə işlənir. Go to bed, yatmağa getmək, yerinə getmək. Dərhal yerinə yatmağa getməlisən. At və to cavab olur C variantı. 139-cu sual. Bitmiş zaman şəhər çox böyüyüb, inkişaf eləyib. Sonuncu festivaldan bəri cavab olur. Böyük festivaldan bəri cavab olur B variantı. 140-cı sual. V3-dən sonra tərəfindən mənasına bağ işlədilir. Mark Twain tərəfindən yazılmış başqa hansı kitab sən əldə elədin kitabxanada dadə mənasında da tələb eləyir. Cavab olur A variantı. 141-ci sual. Mən məktub yazdım dostuma. A mənasında təbii ki, to-la işlənir. To baxırıq. İki variant da var. Həftənin günləri onunla işlənir. Cavab olur D variantı. 142-ci sual. Təzə tərəvəzlərin qiyməti artdı. Uzun müddət davam edən quraqlığın nəticəsində təbii ki, cavab olur B variantı. 143-cü sual. Bir çox insan xəstə oldu. Çirklənmiş su içdiyinə görə içməsinin səbəbindən B və Y variantlarında söz önü çatışmazlığı var. Təbii ki, əgər bu söz önləri B və Y variantında söz önləri olsaydı, cavab ola bilərdi. Cavab olur A variantı. Çirklənmiş suyu içməyin nəticəsində. 144-cü sual. Ata məni apardı stansiyaya, təbii ki, to, maşın ilə karın qarşısında heç bir şey işləməyibsə, cavab olur Y variantı, yəni bay. 145-ci sual. Şirkət hal-hazırda dələduzluğa görə tədqiqat, araşdırma altındadır. Təbii ki, cavab olur D variantı. 146-cı sual. Onlar rəqs etdi və güldü. Səhərin erkən saatlarına dək cavab olur B variantı. 147-ci sual. Mən anədən baxıram. Watch özündən sonra söz önü tələb eləmir. To da tələb eləmir. Televizora axşamlar. Zəhmət olmasa mənə de görüm. Eveningdən axşam televizorda nə var? Cavab olur A variantı. Go özündən sonra to tələb eləyir, amma home'un qarşısında to işlənmir. Tired isə nədənsə yorulmaq mənasında offla işlənir. Cavab olur D variantı. 149-cu sual. O tapşırığını bitirə bildi. Ətrafındakı yayınmalara, bütün yayınmalara baxmayaraq, təbii ki, cavab D variantı despite. 150-ci sual. Körpü dağıldı.
Ağır yük maşınının çəkisi ucbatından cavab olur B variantı. Interested ini ilə işlənir, nə iləsə maraqlanmaq cavab olur D variantı. 52-ci sual. Go özündən sonra to yönlüyü tələb eləyir və bas avtobusda by ilə işlənir, əgər heç bir təyin edici qarşısında yoxdursa. Cavab olur Y variantı. 153-cü sual. Kitabxana yerləşir, located in tələb eləyir və city center onsuz da inlə işlənir. Cavab olur C variantı. Baxırıq 154-cü suala. Buradan dağların gözəl mənzərəsi var. Təbii ki, yəli istir. Cavab olur Y variantı. 155-ci sual. Etiket soyulub çıxdı. Nəmlənəndən, islanandan sonra təbii ki, off ilə işlənir. Cavab olur A variantı. 156-cı sual. Car əgər qarşısında heç bir şey yoxsa by ilə işlənir. On foot piyada onunla işlənir. Taksi by ilə işlənir. D variantı tamamilə düzgün cavabdır. Shipping qarşısında da heç bir şey yoxsa by ilə işlənir. Cavab D variantı. Baxırıq 157-ci suala. Karın qarşısında yoxsa baydır. B variantı düzgündür. Nəqliyyat vasitəsinin qarşısında heç bir şey yoxsa baydır. Burada da bay olmalıydı. Y variantında isə 10 foot olmalıydı. Baxırıq 158-ci suala. Gülməli bir video trendi var sosial mediada, on social media, təbii ki, cavab olur D variantı. 159-cu sual. İclas başlayır saat 10-da dəqiqliklə, buna fikir vermirik. 10 o'clock nə ilə işlənir? Təbii ki, sadə zamanlarda ətlə, cavab olur D variantı. Baxırıq 160-cı suala. Konsertdə böyük bir izdiham var idi. Konsert ətlə işlənir. Cavab olur cavab olur Y variantı. 161. Thankful özündən sonra kiməsə minnətdar olmaq mənasında to, nə üçünsə minnətdar olmaq mənasında for tələb edir. Cavab olur B variantı. 162-ci sual. Nə ilənsə bağlı narahat olmaq? Təbii ki, bir düzdür. Worry about. Complain of ya da about-la işlənir. 2 də düzdür. Çünki nəsə haqqında şikayət eləmək of ya da about-dur. 3 də depend on ilə işlənir. To be bored with ilə işlənir. Cavab olur 1-2. Cavab Y variantı. 163-cü sual. Spend on ilə işlənir. Nəyəsə pul xərcləmək bir yanlışdır. Apologize kimdənsə üzr istəmək to istəyir. 2 də yanlışdır. Prepare for something bir şeyə hazırlaşmaq 3 tamamilə düzdür. Borrow money from tamamilə düzdür. Borrow from-la işlənir. Cavab olur 3-4 A variantı. 164-cü sual. O yarışı bitirdi. Yorğun hiss etməsinə baxmayaraq cavab olur Y variantı. Mənim qardaşım oğlu maraqlanır. Təbii ki, interested in ilə işlənir. Birinci tərəf in olan kimi cavabları çıxırıq. Kiməsə və yaxud nəyisə qulaq asmaq mənasında listen to ilə işlənir. Cavab olur A variantı. Baxırıq 166-cı suala. Biz səhnədə məşhur aktrisanı görəndə təbii ki, səhnə sözü onunla işlənir dadə mənasında. A bunch of flowers, yəni bir dəstə gül tuturdu əlində. Təbii ki, off-la işlənir. On, off cavab olur A variantı. 167-ci sual. Əgər butulka boşdursa, onu doldur su ilə. With işlənir. There is some juice. O içində vardır biraz şirə. Təbii ki, içində dadə in ilə işlənir. With və in cavab olur Y variantı. Baxırıq 168-ci suala. Sara kitabını axtarır. Təbii ki, axtarmaq mənasında for olacaq. Qayğısına qalır deməyəcək. Digərlərdə yanlış variantlardır. Hansı ki, məxsus idi onun atasına. Təbii belong özündən sonra to tələb edir. Cavab olur Cavab olur C variantı. 169-cu sual. O keçirtdi həyatının əksər hissəsini, təbii ki, off lazımdır bizə. Həyatının əksər hissəsini dünyada səyahət eləyərək. Cavab olur D variantı. Font özündən sonra nəyisə xoşlamaq mənasında off, listen isə nəyisə qulaq asmaq mənasında to istəyir. Off to cavab olur A variantı. 171-ci sual. I'll see you. Mən səninlə görüşəcəyəm. 1 saata sadə zamanlarda müddət mənalı sözlər in ilə işlənir. Cavab olur A variantı. 172-ci sual. O qəbul elədi gözəl bir hədiyyə dostundan. Təbii ki, from lazımdır. Cavab olur B variantı. Baxırıq 173-cü suala. Biz getdik gəzməyə çimərlikdə, təbii ki, birinci tərəf on. Gün batan vaxtı, gün batanda at sunset cavab olur B variantı. 174-cü sual. Biz evə gəzərək getdik. Konsertdən sonra elə cavab avtomatik A variantı çıxır. Heç avtobus yox idi gecə, cavab olur A variantı. At night. 175-ci sual. Hər kəs dişlərini fırçalamalıdır səhər. Təbii ki, in the morning cavab olur B variantı. Ekonomik kriz, yəni ekonomik böhran ucbatından bir çox ailələr kiçik evlərə köçməli oldu. Təbii ki, ucbatından due to, as a result of nəticəsində cavab olur C variantı. Biz kafedə görüşəcəyik. Kafe dadə mənasında ət ilə işlənir. Ət olan kimi əlimdə qalır Y variantı. Tindəki kafedə cavab təbii ki, hər iki tərəfdə ətdir. Cavab olur Y variantı.
O axmaq bir zarafata güldü. Laf özündən sonra nəyəsə gülmək, kiməsə gülmək mənasına ətişlənir. İkinci tərəfdən əvvəlcədən kədərli olmasına baxmayaraq təbii ki, cavab olur B variantı. 179-cu sualda ikinci tərəfdə V olduğuna görə onu işlədirik, avtomatik cavabımız D çıxır. We stop at, stop özündən sonra adətən hardasa dayanmaq mənasına ətdən işlənir. Biz balaca bir kənddə dayandıq. Dağlara gedən yolda cavab olur D variantı. 180-ci sual. Onun adı siyahıya salınıb ən yaxşı rəssam kateqoriyası altında təbii ki, cavab olur A variantı. 181-ci sual. Biz dost olmuşuq ilk gündən bəri bizə sins lazımdır. Universitetdə olan ilk gündən bəri təbii ki, ət cavab olur D variantı. Baxırıq 182-ci suala. O danışırdı ümidsiz bir tonda. Təbii ki, a tone of disappointment. Birinci tərəf of olur. Səsindəki ümidsiz bir tonda. In her voice, in his voice. Təbii ki, cavabımız olur C variantı. 183-cü sualda uçuş təxirə salındı. Texniki problemlər ucbatından. Burada B variantında due to'nun to'su olmadığına çıxırıq. Təyyarə ilə bağlı olan texniki problemlər ucbatından cavab olur A variantı. Baxırıq 184-ə. Pişik tullandı stuldan, dandən, üstündən. Təbii ki, of olmalıdır və qıvrıldı yastığın yanında. Cavab olur A variantı. Baxırıq 185-ci suala. Mən gözlədiyim kafedə, təbii ki, in, bağlanma vaxtına qədər. Cavab olur daç-təç until, cavab olur D variantı. Baxırıq 186-cı suala. O oturdu maşının içində, təbii ki, dadə mənasında in işlədilir. Gecə yarına dək, cavab olur D variantı. Baxırıq 187-ci suala. O diqqətlə qaldırdı qapağı qazandan, təbii ki, dandan, cavab olur C variantı. 188-ci sual. Mənzərə gözəl idi, buludlu havaya baxmayaraq, təbii ki, despite C variantında ofu olmadığına səhvdir, cavab olur A variantı. Baxırıq 189-cu suala. O qoydu vazı stolun üstünə, şamların arasında, təbii ki, cavab olur C variantı. 190. O sürdü sahil boyu kiçik bir kəndə, təbii ki, cavab olur Y variantı. 191. Train qarşısında nəqliyyat vasitəsi heç bir şey yoxdursa B işlənməlidir. Nəqliyyat vasitəsi car'ın qarşısında nəsə təyin edici bir şey var, təyin edici varsa ilə işlənməlidir. Cavab olur Y variantı. 192. Manager looked through nəzərdən keçirdi bütün teleqramları cəld şəkildə verdi onları mənə. Təbii ki, ikinci tərəfdə to-dan olmalıdır. Çünki canlı cansızdan daha sonra gəlib. Və xahiş etdi məndən. Xahiş etmək sözü feili ask. Kimdənsə xahiş etmək mənasında sözünü sözdür. Cavabım olur B variantı. Baxırıq 193-cü suala. Enter feili harasa daxil olmaq mənasında boşluq olur, yəni to tələb eləmir. Səhər morning in ilə işlənir və üçüncü tərəf tərcüməli idi. Deyir ki, mən mağazaya səhər daxil olanda xatırladım ki, mənim heç üstümdə pul yoxdur. Beləliklə işləmən evə getməli oldum. Onun üçün təbii ki, for. Baxırıq 194-cü suala. 194-cü sualda deyir ki, hündürlük qorxusuna baxmayaraq o qalanın zirvəsinə dırmaşdı. Baxırıq 195-ci suala. Bir çox açıq hava fəaliyyətləri təxirə salındı. Gözlənilməz tufana görə ucbatından təbii ki, Y variantı. 196-cı sual. Biz günəşdən qorunmaq üçün deməli böyük bir çətrin altında oturduq. Cavab olur Y variantı. 197. Məktub bastırıldı. Köhnə qəzetin parçaları altında. Cavab olur anda. 198. Interested özündən sonra in tələb eləyir. Daha sonra kinds of sports, yəni idman növləri. Nədəsə yaxşı olmaq, nədəsə pis olmaq, good at, bad at. Cavab olur B variantı. Baxırıq 199-cu suala. O götürdü ayaqqabılarını, deməli, qapı ağzından, təbii ki, from və yerləşdirdi onları səliqəli şəkildə stolun üzərinə. Cavab olur Y variantı. Baxırıq 200-ə. Deməli, mən səhər erkən oyanıram. Təbii ki, morning in ilə işlənir və oyandım və getdim
deməli iclasa taksi ilə bay olmalıdır. Ona görə ki, nəqliyyat vasitəsinin qarşısında heç bir şey yoxsa baydır. Və ask feili soruşmaq, kimdənsə soruşmaq mənasında to tələb etmir. Cavab olur D variantı. 201. Kaş ki gələcək müharibəsiz olaydı. Təbii ki, without. İnsanlar üçün for. Cavab olur C variantı. Ev sahibi kəsdi piroqu parçalara, hissələrə və verdi onları. Təbii ki, birinci cansız, daha sonra canlı gəlib deyə birinci tərəf boşluq, lakin ikinci tərəfdə to olacaq. Cavab olur C variantı. 203-cü sual. Deməli, bitmiş zamanlı cümlədir və dəqiq vaxt gəlib ayın başlanğıcı, ona görə since ilə işlənir. Ayın başlanğıcından bəri hər gün demək olar yağış yağır. Cavab olur Y variantı since. Qəribə bir ifadə var idi onun gözlərinin içərisində, təbii ki, in. Unknown isə özündən sonra kiməsə naməlum olmaq, known isə məlum olmaq mənasında to istəyir. Cavab olur B variantı. 205-ci sual. Uşaqlar artıq məktəbdə idi. Yağış yağmağa başlayanda school at ilə işlənir. Cavab olur B variantı. 206-cı sual. Uşaq sürüşdü təpə ilə aşağı doğru, çünki sürüşmək aşağı doğru baş verir və ona görə biz down işlədirik və isti bir şərf boynunu, şərf ilə, ikinci tərəfdə with və üçüncü tərəfdə isə boynunun ətrafında. Təbii ki, around. Cavab olur C variantı. 207-ci sual. Ev sahibinin oğlu qaçdı koridor boyunca, sonra isə pilləkənlərlə doğru yuxarıya, deməli, ikinci mərtəbəyə. Təbii ki, birinci tərəf along, koridor boyunca, deməli, pilləkənlərlə yuxarıya, ikinci mərtəbəyə. 208-ci sual. O dayanmışdı evin qarşısında, qərara gəlməyə çalışırdı ki, içəri, yəni evin içərisinə into getsin, yoxsa yox. Cavab olur C variantı.